köhnə 06'lardan, 011'lerden, 07'lerden qat qat qeyrətli maşındır. Salamlar Avtomobil TV izləyiciləri. Mən Elvin və Niva sürücüsü. Abdullah. Abdullah. Gəlmişik Nivanın yanında dayanmışıq. Deməli bundan bir neçə gün əvvəl bizdə bir video yayıma getdi. Bəli. Sovet maşınlarının yığışdırılması ilə bağlı. Bəli. Burada da bizim Abdullah qardaşımız sovet maşınlarını ağ yuvdu, qara sərdi. Astı, kəsti, doğradı. Düzdü, bəli. Və təbii olaraq da tənqid atəşinə tuş gəldi. Düzdü bəli, mi? Bəli, düzdü, düzdü, düzdü. İndi izləyicilərimiz fikirləşir ki, bir çox kanallarda bu yazılan kommentariyalar bir çoxları oxumur. Amma biz oxuyuruq. Bəli, bəli. Mövzum da oxuyur. Bəli, bəli. Bir oxuyur. Oxuyur. Mən də oxuyuram. Abdullah qardaşımız bəli. Oxudu və dözmədi. Ürəyi dözmədi, ürəyi tab gətirmədi. Dedi bəli. Ki, gəl bir dənə çəkiliş eləyək. Bəli, bəli. Baş üstə. Baş üstə dedik o bir söhbət eləyək. Bax nə məsələ idi bu? Onda astınız, kəsdiniz vaz sürənləri. İndi Niva sürürsüz. Bəli, indi Niva sürürəm amma vaz sürənləri necə? Orada sovet maşınları nəzərdə. Sovet maşınında bu deməkdir ki, köhnə maşınlar nəzərdə tutulur. Köhnə maşında hal-hazırda Azərbaycanda sağlam köhnə qalmayıb, sovet qalmayıb. Yəni hamısı detalları köhnəlmiş, çürümüş, nə bilim 50 qat üstündə şipaplıq olunmuş maşınlar qalıb. Elə sovet maşını bugünkü gündə Niva sürdüyümə baxmayaraq mən yenə də deyirəm ki, rus maşınlarında dəmir keyfiyyəti yoxdur. Yəni mən bunu Niva sürsəm belə, yəni Niva sürücüsü olaraq da yenə də bu sözü deyirəm. Yəni danmıram. Onda siz mübahisə düşdü. O bəli, bəli. Nolan sahibi var, bəli, bəli, Nolan sahibi bəli. Var idi orada. Bəli. Hələ bir hissəsini biz çəkmədik ki, burada biraz mübahisə qızışdı. Bu bəli. Dedik ki, rus maşında çatan maşın yoxdur. Siz dediniz ki, Almandan başqa yalandır da. Belə əməlli başlı söhbətlər yaşandı orada. Bəli, bəli, düzdür, hə. Düzdür. Yəni sovet maşınından xarici maşının fərqi odur ki, yəni konfort yoxdur sovet maşınında. Bu danılmaz haldır. Qəzalarda yenə də deyirəm mən bu sözümü danmıram. Qəzalarda ölümlə nəticələnən qəzalar elə statistikaya nəzərən ən çox sovet maşınlarından olub. Bir deyim var, bir dəqiqə. Tərpənməyə, sən tərpənmə oldu mu? Bir dəqiqə o deyimi mən bir dənə tapsaydım. Təşəkkür. Jiguli ilə bağlı deyim var. Hə. Məşhur. Bu da sözünü paylaşmışdım. Tərpənməyə. Konkret bana demişler sözünü. Söhbətimizə davam edelim, bizi yayındırmayaq. Bax dostlarınızda köhnə vaz sürən var mı? 06, var, 07. Çox var, çox var. Çox var, yəni mən hər dəfə də onlara deyirəm ki, belə bitməsin, köhnə maşınlara gedib 84-ün, 90-ın maşınlarına 5-6 min pul verib alırlar. 5-6 minə inamarka da alır. Mercedes, nə olmaq olur misal üçün? 5-6 minə. Alıram mən rus maşını, bəli. İnamarka alıram. Mercedes alır, almaq olur, Volkswagen almaq olur bugünkü gündə. Passat düz də adaptasiya cəhətdən, hə. Çoxdur. Amma belə bir şey deyim. Sovet maşınında il ərzində bir detalı 5 dəfə dəyişirsə, inamarkada bir dəfə dəyişirsiniz. 2 ildən bir o da. Yəni bu bir dəfə artıq rasxodu seçirsiniz amma baş sakit sürürsünüz. Mən bugünkü gündə də bu sözümü danmıram. Sovet maşınının yəni necə keyfiyyəti var, dözümlüdür. Ha, ona bir şey demirəm, sürürəm. Yəni oktyabrdan bəri bu maşın məndədir. Şükür Allah. 2013-dür. 14-cü ildə alınıb maşın. 14-də alınıb. Bəli. İndi bunu ümumiyyətlə neçə almışdınız və satma fikriniz var maraqlıdır? Valla belə bir şey deyim, satıram. Çünki inamarkaya keçmək istəyirəm yenidən. Yəni çünki sürdüm, özüm belə yoxladım. Biz qoy bir yoxlayım, demişəm. Bəli, demişəm, canlı-canlı da eksperiment də elədim, yoxladım. Hətta pul da qoydum maşının üstünə, görüntüyə görə, yəni vid cəhətdən pul da qoydum maşına. Yəni riskdir. Bugünkü gündə də deyirəm. Nə riskdir, bax. Dəmiri. Mən normal sürərəm. Mən normal sürürəm maşını. Allah uzaq eləsin, biri axmaqlıq eləyib gəldi, vurdu məni. Bu elə bir maşındır ki, dəmiri, sovet maşınları, dəmiri çox yumuşaqdır. Hələ sovet maşınlarında biraz dəmiri möhkəm olan Nivalardır. Amma bugünkü gündə mən bu maşınlara, yəni Nivaya deyirəm ki, dəmiri nəzikdir. Bəli, sürmüşəm. Kalina. Sürmüşəm. Granta. Sürmüşəm. Onlardan nə effekt alıbsınız? Onlarda sürənlərdən eşitmişəm, belə bir şey deyim sizə, sürənlərdən motoru Remingerlandı klapan eləyir. Bəli, onu eşitmişəm. Ekonomik maşındır. Ekonomik maşındır. Səs-küy Niva-ya nisbətən çox az gəlir Niva cəhətdən. Yəni yumşaqlığı Nivadan yumşaqdır, bunu da danmıram. Amma çox keyfiyyətsizlik
var Rus avtomobillərində. İnamarkaya nisbətən artıq gəlib çıxmış 2020-ci illər. Cəmat uçan maşınla izad edir. Biz hələ də sovet maşınlarından, yəni bizim... Periodok verir, oyanmıyor. Bəli, bəli, periodok verir. Düzü mən stabil olaraq necə almışam, elə də saxlamışam, standart. Bəli, bəli. Heç bir konstruksiya dəyişikliyi eləməmişəm. Tərəfdar da deyiləm konstruksiya dəyişikliyin. Çünki konstruksiya dəyişikliyi bir növ, hə, periodokdur. Demirəm eləməmişəm, eləmişəm. Yəni, bu maşının qabağını qaldırmışdım mən, 12 barmaq eləmişdim. Amma gördüm ki, təhlükədir, döngələr, təhlükə yaradır. Nə bilim, birdən tərpənəndə maşının qabağı tullanır, tormuz məsafəsi uzanır. Yəni, ona görə konstruksiya dəyişikliyi ehtiyac yoxdur bu maşınlarda. Yəni, necə də elə sürmək lazımdır. Bir də bu dəfə müzakirə etdiyimiz məsələ geri dönək, bu maşınların yığılması məsələsində. Bəli. Hökumətimiz artıq son işləri görür. Bəli, bəli. O da onun üstə çıxmaz. Bəli, bəli. Bu müzakirə deməli artıq nələrsə baş verir. Bunu anidən açıqlasaq, belə bazarda qiymətlər həqiqətən qarışıq olar bizdə. Bəli. Bəzi bu tam hər şeyi açıqlaya bilmirik. Sizin fikrinizcə bir vətəndaş kimi hansı formada yığılsa bu sovet maşınları, hansı ilə qədər yığılsa doğru olar? Belə bir şeydir, metallon qiymətini götürməsinlər. Yəni, bəli, metallon qiymətinə götürməsinlər. Mən adicə sıravi bir şeydir, sovet maşını, rus avtomobili. Bu maşın mənim üstümə gəlib, deyək, 17 minə gəlib oturub. Metallon qiymətinə gəlib hesablayacaqlar, 1000-1500, uzağı deyək, 2000. Bunu götürməz, hə, yəqin. Misalı deyirəm, yenə də. Bunun ABS-i var, yəqin. Bəli, bəli, ABS-i var, bəli. ABS-i yəni, var, yəni standartları cavab verir. Bəli, cavab verir. Bəli, cavab verir. Amma mənə üçün deyin ki, çox sevgilən yığa bilməzlər falan. Dövlətdir, yığar. Dövlətdir. Naxçıvanda çoxsu bir gecədə köhnə maşınları kəsdilər, doğradılar, mühərriklərini verdilər sahiblərinə. Bəli. Mürabi dediyimiz maskiyetlər var idi, köhnə maşınlar. Bəli, bəli, düzdür. Bir gecədə elədilər bunu, bir gecədə düşdülər qapılardan. Dövlət dedikdən sonra onu mən ya maşını sürməyəcəm, ya həyətdə qoyacam. Bəli, bəli, bəli. Ki ömrümün axırına kimi qalsın o maşın, dövlət yığışdırandan sonra, yəni o ya maşın... Ya sənəd verməyəcək adamlar, ya da... Əlbəttə. Ya təzə vazlara keçin, ilə təzə vazlara alın. Ən azından, bəli. Ən azından. Bir kreditdən olsa, ən azından sürürsən də bunu. Bəli, bəli, sürürəm. Yəni bu, bugünkü gündə, 90-cı ildən aşağı, nə, köhnə 06-lardan, 011-lərdən, 07-lərdən qat-qat qeyrətli maşındır. Dəmirə cəhətdən yenə də deyirəm, Nivalar, Nivalar, ili təzələr. Düzdür, 07-lərə şamil olunmur. İli təzənin 07-lər biraz dəmiri daha çox nəzikləşdi. Çəkisi də gümrüləşdi. Amma Nivalar stabil olaraq necədir, elə də qalıb. Yəni dəyişikliyi olmayıb. Bugünkü gündə yəni 07-ni gedim biraz möhkəm basın, əziləcək. Amma bu heç nə yoxdur.